Sabahınız xeyir olsun, əziz dəyərli izləyəcəyimiz bayram günlərində, ləxsus tətil günlərində hər birinizin qarşısında saatlar 15:00 göstərsə, bu o deməkdir ki, verilişimiz hər gün olduğu kimi bugün də yayımlanır ki, bayram günlərində də bacardığımız qədər sizlərin həm bayram abu-havalı olmağınız üçün, həm də sözsüz ki, o müsbət enerjini ötürmək və hər zaman olduğu kimi vətənpərvər ruhda qalmağımız üçün də əlimizdən gələn hər şeyi eləməyə çalışacağıq ki, tətil günlərində də bizi izlədiyiniz üçün təşəkkürümüzü bildirmək istəyirik. Artıq günlərdir anonslardan görürsünüz ki, bugünkü proqramımızın özəl qonağı kimdir və mən qeyd eləmək istəyirəm ki, sözsüz ki, yeni il bütün xalqımıza uğurlu olacaq və bu xüsusdan da qeyd eləmək istəyirəm ki, Azərbaycanımızın bütün sahələrində kifayət qədər çox böyük uğurlar, nailiyyətlər var ki, Azərbaycan regionda lider dövlət olaraq bütün sahələrdə sürətli inkişaf yolu keçməkdədir ki, ictimai, sosial və tibbi sahələrdə, hətta deyərdim, hərbi bütün sahələrdə həqiqətən də çox sürətli inkişaf eləyir ki, bu sürətli inkişaf tempi də gələcəyə doğru parlaq ümidlər yaradır ki, ölkəmizin müstəqil siyasət yürüdən güclü dövlətə çevrilməsində məqsədyönlü şəkildə aparılan siyasi, sosial kurs önəmlidir, faktor daşıyır ki, dəyərli izləyicilər, qeyd eləmək istəyirəm ki, artıq günlərdə anonslardan gördüyünüz dəyərli mütəxəssisimiz studiyamızın özəl qonağıdır ki, sizlər çox intizara saxlamadan həmin o qonağımızı təqdim eləmək istəyirəm ki, qonağımız məhz elə Zalov İmza TV Alyansının rəhbəri, beynəlxalq hüquq eksperti İsmail Zalovu icazənizlə salamlamaq istəyirəm. Bayramınız mübarək. Salamlayıram, bayramınız mübarək olsun. Yeni il uğurlu olsun Yeni sizin üçün. Yeni il hamımıza, Azərbaycan xalqına, dövlətinə, vətəndaşlarına, Azərbaycan dövlətini, xalqını sevən şəxslərin də ümumi bayramını təbrik edirik. Bu 2024-cü il ilk qədəmləri nurlu, ruzlu, bərəkətli olsun. Həmişə Azərbaycan xalqının üzündə sevinç, kədər bir daha da olmasın. Amin, amin. Bizim amin. Bu 2023 olsun, 2024-cü il də inşallah bizə üzümüzü daima, daima həmişə sevinç içində edən şəxs Allah və Xuda Cənab Prezidentimizi, Ali Baş Komandamızı qorusun inşallah. Amin. Sözsüz ki, sizin istər Zalov İmza Alyansı, Zalov TV İmza Alyansı olaraq, istərsə də öz şəxs həyatınızda, həqiqətən də ictimai fəal olaraq da çox böyük işləriniz oldu, nailiyyətləriniz oldu. Bayaq da dediyim kimi, Azərbaycan 2023-cü ili çox məhsuldar keçirdi. Bütün sahələrdə həqiqətən də yenidən qurma işləri görüldü, Qarabağımıza qayıdışımız oldu, sürətli köçümüz oldu ki, elə insanlar nəhayət olsun ki, illər sonra 2024-ü doğma torpaqlarında qeyd edirlər, elə biz özümüzdə. Təbii ki, bax, çox gözəl mövzuya toxunduz. Bizim Qarabağımızda, bugün Xankəndində, Şuşada atəş səsi, bombaların səsi daha gəlmir. İndi bugün Xankəndində, Şuşamızda, ümumi Qarabağımızda traktorların, kombaynaların, tikintilərin, çəkiclərin səsləri gəlir, bərpa işləri gedir. Bəli, yenidən qurma işləri. Bəli, bu nə deməkdir? Sevincdir. Bilirsiniz nətərdir? Biz hər bir zaman söyləyəndə ki, Qarabağımız azad olunsun. Bugün torpaqlarımız azad oldu. Bugün Qarabağ, Azərbaycan söyləyirik. Azərbaycan Qarabağ söyləyir. Gəlin, bunu heç bir zaman tarixi boyu unutmalı deyirik ki, yeni tarixə imza atan şəxs Cənab Prezidentimiz İlham Əliyev cənabları oldu. Bugün dahi Ulu Öndər Heydər Əliyevin ruhu şaddır ki, Şuşamız, Qarabağımız azad olunub. Bilirsiniz, yeni il keçirdirik Qarabağımızda, Xankəndimizdə. Tarixə yazılan bu bugünkü sevinç, bugünkü şanlı vərəqlarda, bilirsiniz, Xankəndində ümumi azad olunan torpaqlarda haçan biz seçkilər, məntəqələrimiz olub. Heç bir zaman seçkilərdə orada iştirak etməmişik. Bugün Xankəndində, ümumi Qarabağımızda, Şuşamızda Cənab Prezident gözəl imza atdı. Prezident seçkiləri, fevralın 7-si. Orada seçki məntəqələri yaranacaq. Vətəndaşlar orada bələdiyyə səs vermədə iştirak edəcəklər. Bilirsiniz, bu ən gözəl xoşbaxtlıq nə ola bilər? Elə bunun özü. Bəli. Bilirsiniz nədir? Bizim hər bir vətəndaşımızın hüquqlarını bərpa etdi Cənab Prezident. Biz söyləyirik, biz demirik. Əgər Qarabağ erməniləri Azərbaycan dövlətimizin vətəndaşlarıdırlar. Normal Azərbaycan dövlətinin qanunlarına hörmət edərək, qanun çərçivəsində
gəlib orada yaşaya bilərlər. Onlar Azərbaycan dövlətinin vətəndaşlarıdırlar, sakinləridir. Ancaq daha gəlib orada nəsə ara qızışdırmaq, terrorla, nəsə belə şeylər olmaz. Biz hər bir zaman sülh sevmişik. Biz söyləyirdik terrorçu ermənilərə ki, bizim torpağımızı zəbt etmişsiniz, bizim torpağımızdasın. Çıxın, torpağımızı tərk edin. Çıxın ki, biz öz torpağımızda, yuvamızda yaşayaq. Bax, Xankəndində futbol keçirildi. Bəli, bəli. Bilirsiniz nə deməkdir? İnanın ki, bu deməklə, izah etməklə deyil, bunu görməlisən, havası da o Azərbaycanlarını qucaqla qarşılıydı. O torpağın, o ağacın dili olsaydı nə qədər sevincini bildirərdi. Çox bilirsiniz nətər? Allaha qurban olum. Cənab Prezident həqiqətən xalqı sevindirdi. Xalqa dəstək oldu. 2023-cü il bayaq dediyimiz kimi çox məhsullar il oldu və qeydlədiyimiz kimi Ali Başkomandanımızın sərəncamı ilə 2023-cü il Heydər Əliyev ili elan olundu ki, həqiqətən də bu sahədə çox böyük işlər görüldü və sözsüz ki, bu sahədə görülən işlər qeydlədiyimiz kimi bu istiqamətdə onlarla tədbirlər, deyəlim, yüzlərlə tədbirlər keçirildi ki, elə bu sərəncamın xalqımız üçün önəmi barədə istəyərdim fikirlərinizi bildirək. Bilirsiniz, həqiqətən Dahi Ulu Öndər Heydər Əliyevin 100 illiyi ilə bağlı olaraq böyük tədbirlər Azərbaycanda keçirilirdi. Avropa dövlətlərində də hətta keçirilirdi. Bilirsiniz, Dahi Ulu Öndər Heydər Əliyevin haqqında saatlarla yox, illərlə danışsan da qurtarmaz, bitməz. Heydər Əliyev böyük şəxsiyyət idi. Heydər Əliyev, bax, deyir ki, Peyğəmbərimiz ən böyük Peyğəmbərdir də, İslamın. Mən deyərdim ki, belə pis çıxmasın, Dahi Ulu Öndər Heydər Əliyevimiz Peyğəmbərimiz kimidir. Dahi Ulu Öndər Heydər Əliyev xalqının yolunda, vətəninin yolunda özünü şəhid etdi. Hansı lider bunu edərdi? Ümumi hansı insan bunu edir? Bir yanımız ağrıyanda nə edirik? Canımızın hayında oluruq. Hayında oluruq. Heç evlad hayında olmuruq. Evlad su da istəsə, su vermirik. Ancaq Dahi Ulu Öndər Heydər Əliyev, görün, səhhətində böyük problem oldu o boydana türbünan qarşısında. Bir daha da yenidən çıxdı xalqının qarşısına. Öz sözlərini hərbiçilərə dedi. Xeyr duasını verirdi, məsləhətlərini verirdi. Bax, budur. Azərbaycan dövlətinin qurucu şəxsi. Dahi olan Öndər Heydər Əliyev bu şəxsi. Gücü, əzmi. Onun da bugün siyasətinin davamçısı Cənab Prezident İlham Əliyevdir. Qarada, tərif deyir, bu faktdır. Görməyənlər, dərk etməyənlər gəlsin onlara dərk edir. Tarixləri baxsalar, tarixə bir nəzər salsalar, onun sübutudur ki, həqiqətən... Əvvəlki tariximizə baxaq. Ay, sağ olun. İndiki tariximizə baxaq. Əvvəlki vəziyyətlərə baxaq, indiki vəziyyətə baxaq. Mən bir nüansa istəyərdim toxunum ki, 2023-cü ili bir hesabat xarakterli gözünüzün qarşısına gətirdiniz təqdirdə, hansı əsas hadisələrdən, hansı əsas əlamətdar günlərlə xatirənizdə qaldı? Həm iş həyatınızda, həm Zalov imza TV Alyansı olaraq, həm şəxsi öz həyatınızda? Bilirsiniz, mənim üçün şəxsən ilk növbədə odur ki, Azərbaycan dövləti, hüquq dövlətdə yaşayıram. Və mənim təşkilatımın təqdimatı ilə Zalov İmza TV Alyansı olaraq Sırazbox məhkəməsində 2 dənə qətnaməm təmin olundu. Bu mənim üçün böyük sevincdir. Bilirsiniz, mən alyans olaraq biz həmişə nə etmişiksə dövlətimiz üçün, xalqımız üçün edirik. Ancaq bizim üçün önəm odur ki, əsas dövlətimiz həmişə irəldə olsun, qalib olsun, inkişaf etsin, biz də onunla o şeydən bəhrənərək. Bilirsiniz nə təhər? Zalov İmza TV Alyans təməmnasız olaraq, kimisə, nəyinisə xatir yox, biz hər bir zaman dövlətçiliyə xidmət edən olmuşuq. Ən gözəli. Mənim komandamda. Mənim Zalov İmza TV Alyansın nümayəndəliyi, bu fürsətdən istifadə edim sizin kanaldan, Fransada nümayəndəliyin rəhbəri Rəşid müəllimə öz təşəkkürümüzü bildirir. Həqiqətən Azərbaycan
dövlətçiliyini, dövlətini sevən şəxsdir. Almanya'da da bizim nümayəndəliyimiz var. İsrail dövlətində də var nümayəndəliyimiz. Harda olsaq bizim bir missiyamız var. Azərbaycan dövlətinə, dövlətçiliyinə qayğı xidmət göstərmək. Mən nəyə qeyd eləmək istəyirəm? Baxın, bayaq qeyd elədi ki, yenidən qurma işləri kifayə qədər çox sürətli gedir və 2023-cü ildə artıq insanlar əzəli əbədi torpaqlarına geri qayıtdılar və 2024-də ilə öz əzəli əbədi torpaqlarında, doğma yurtlarında qeyd edirlər, Qarabağda qeyd edirlər Qarabağlılarımız. Orada kifayət qədər belə deyə də investisiya yatırmaq istəyən biznes sahibləri var, sahibkarlar var ki, siz də bu mövzularda yaxından iştirak edən, onları müşahidə edən, sözsüz ki, mütəmadi olaraq onlara ünsiyyətdə olan bir insan kimi necə dəyərləndirirsiniz ümumiyyətlə? Köç prosesi necə davam edir? Çox gözəl baş verir, davam edir. Bunu mən tam əminliklə söyləyərdim. Bəli, hər bir vətəndaş sevinir bugün. Xankəndində bu il 2024-cü ildə Novruz bayramı qeyd etmək nə deməkdir? Milli bayramımız, Novruz bayramını Xan kəndində inşallah tonqallar yandırmaq nə deməkdir? Mən bilirsiniz nədir? Söz tapa bilmirəm. Valla söz tapa bilmirəm ki, deyim ki, izah edim ki, bax bu cür. Mən bunu tam əminliklə bir vətəndaş olaraq, Azərbaycan Respublikasının vətəndaşı olaraq, mən özüm cənab prezidentimdən təşəkkür bildirirəm ki, bu cür hər bir vətəndaşına üzünü güldürdü. Sevinç verdi. Azərbaycan Respublikasının vitsi prezidenti Mehriban xanım görün meçidlərə nə cür işğaldan azad olunan torpaqlarda meçidləri nə cür diqqət göstərdilər. Hansı dövlətin liderinin xanımı hansı öz vətəndaşının şəhid ailəsinə, qazi ailələrinə, körpələrinə bu cür harda qayğı göstərdi? Görməmişik. Görməmişik. Ancaq Azərbaycan Respublikasının vitsi prezidenti Mehriban xanım öz əli ilə şəhid evladlarına gördünüz də o şirniyyət paylayırdı, verirdi Xankəndində. Görün, üzr istəyirəm, cənab prezidentə uşaq qayıdır, deyir ki, mən dursam, mənə yer saxlayarsam burada. Cənab prezident deyir ki, get saxlayacaq. Bu nə deməkdir? Bəli, bugün xalq dövləti iləndir, cənab prezidentinin yanındadır. Cənab prezident də xalqının yanındadır. Budur demokratiya, budur hüquqi dövlət. Bax, hər zaman çıxışlarınızda bu sözünüzdə artıq düşünürəm ki, sizin artıq bir sloganınız olub ki, həqiqətən də hər çıxışınızda qeydiniz ki, Azərbaycan hüquqi dövlətdir. Və hüquqi sahədə də kifayət qədər çox inkişafımız var ki, bu xüsusda istəyirəm sizdən soruşaq. 2023-cü il və yaxud da digər illərlə, yəni son illərdə hansı uğurlarımız hüquqi sahədə, mühafizə sahəsində hansı uğurlarımız, hansı nailiyyətlərimiz oldu? Bilirsiniz, hüquq mühafizə orqanları həqiqətən bugün xidmətini yüksək səviyyədə aparır. Bunu bir daha da təkrarçılıq olmasın, təkrar edirəm ki, azad olunan torpaqlarda hüquq mühafizə orqanlarının əməkdaşları çoğuna, yağışa baxmayaraq orada yüksək səviyyədə xidmət göstərdilər. Məhkəmə işlərində böyük islahatlar aparıldı. Bilirsiniz nətərdir? Vətəndaş bəzi hallarda narazılıqlarını bildirirlər. Çox təəssüflər ki, söz azadlığı var, bildirsinlər, ancaq faqlara əsasən söyləsinlər. Bilirsiniz, bəzi hallarda vətəndaş həqiqətən günahkardır. Vətəndaşın heç bir zaman, bilirsiniz nətərdir, hüquq mühafizə orqanının polisin heç vaxt niyyəti olmayıb ki, vətəndaşı həbs etsin və yaxud da cərmələsin. Vətəndaş hansısa qanunu pozursa, qanun çərçivəsində o cəzasını alır, cəzasız da qalmayacaq. Bax, bizim Məhkəmə Hüquq Şurası, baxa Avropa ölkələrinə və qonşu dövlətlərə də. O səbəb bir monitor keçirildi. Həqiqətən mənim təklifim sübuta yetirildi ki, Məhkəmə Hüquq Şurası Azərbaycanda yüksək səviyyədə vətəndaşına qayğı göstərir. Hətta vətəndaş gəlir ora, yaxınlaşır. Deyir ki, biz mənə ərizə yazmaq lazımdır. Şikayətim var və yaxud da müraciətim var. Deyir, yazın da. Vətəndaş deyir, mən yaza bilmirəm. Orada Məhkəmə Hüquq Şurasının işçiləri onlara dəstək olaraq vətəndaş üçün ərizə də yazırlar.
Ancaq qonşu ölkələrdə məhkəmə şurasında inandırım ki, vətəndaşa bu cür qayğı görsədir. Yoxdur, bəli. Budur da. Bilirsiniz nətərdə, hər bir şey hüquqa bağlıdır. Baxın, hüquqdan danışmışkən istəyərdim ki, işğaldan azad olan torpaqlarımızda hüquq mühafizə orqanlarının fəaliyyəti haqqında fikirlərini söyləyəsiniz. Çünki məlumatı olmayan insanlar da çoxdur. Azad olunan torpaqlarda polis şöbələri açılıb yüksək səviyyədə. Ümumi hüquq mühafizə orqanları şöbələri vardır. Orada yüksək səviyyədə qayğı görsədilir və xidmət aparılır. Yeni azad olunan torpaqlardır. Bilirsiniz, vətəndaşlara bəzi halda bunlar vətəndaşlar bunu biraz çox ayrı cür başa düşürlər. Mən el içində misal var, o sözü bildirmək istəyərdim ki, bilirsiniz, yeni çıxan, müharibədən yeni çıxan bir dövləti, o torpaqlarda da təmizlik işləri aparırlar. O terrorçu erməni siyasəti orada patlayıcı qurular torpaqda bastırıblar. Ona görə ora təmizlənməlidir ki, sonra oranın sakinləri rahat, sərbəst olaraq gəlsin öz yurtlarında, öz evlərində, ocaqlarında, isti ocaqlarında yaşasınlar. Böyük, nətər deyirlər, bu sevincində toy bayram etsinlər. Baxın, mən nəyə qeyd eləmək istəyirəm? Günümüzdə ümumiyyətlə, sosial şəbəkələrin, televiziyaların üzərinə çox böyük məsuliyyət düşür. Siz mütəmadi olaraq görürəm ki, istər sosial şəbəkə adresinizdən izləyirəm, görürəm, istərsə də televiziyalardan mütəmadi olaraq xalqımızın düzgün təbliğatına, marifləndirməsinə daha da güclü olmalıdır. Ay, sağ olun. Bax, nə eləməlidir? Ümumiyyətlə, televiziyaların üzərinə hansı məsuliyyət yükü düşür? Sosial şəbəkələrdə nələrə riayət olunmalıdır? Hansı boşluqlar var sizcə? Hələ də düzəlməyən nəsə varmı? Sosial şəbəkələrdə, bəli, sosial şəbəkələr bugün həqiqətən də azanacaqlıdır. Mən deyərdim ki, inanırım ki, öz insan, öz evladına mobil telefon almaq istəmir, vermək istəmir ki, o mobil telefonu götürücü, sosial şəbəkəyə daxil olanda onun qarşısına nələr çıxıcı. Televizor kanallarında da böyük maarifləndirmə işləri aparılmalıdır. Daha da bunu ciddi olaraq götürək. Və ora gələn qonaqlar da seçilməlidir. Seçilməlidir ki, bilirsiniz nətədir, vətəndaşlar bəzi hallarda narazılıqlarını bildirir ki, o ekspert axı öz ailəsinə birinci bir maraq keçirsin, ondan sonra mənə gəlsin, nəsiyə, tövsiyə versin, köməkli etsin. Onun yuba bu şeylərə ciddi olunmalıdır və əsas da odur ki, maarifləndirmə güclü olmalıdır. Mütləq, mütləq. Həqiqətən də baxın. Bilirsiniz, körpü yaranmalıdır. Bizim hüquq mühafizə orqanları ilə vətəndaşda körpü yaranmalıdır. Vətəndaş hüquq mühafizə orqanlarına dəstək olmalıdır. Kömək olunmalıdır. Bilirsiniz, bizdə çox təəssüflər ki, bəzi vətəndaşlar hüquq mühafizə orqanlarına dəstək olmurlar. Hüquq mühafizə orqanına dəstək ehtiyac yoxdur. Ancaq vətəndaş dəstək olmalıdır. Kömək etməlidir ki, əlimizdən gələn, məsələn, bizim qonşumuzda və yaxud da filan yerdə bu narkotik vasitələrin satışı var və yaxud da burada bir komanda yığılı filan. Vətəndaş bunu etməlidir. Ancaq çox təəssüf, vətəndaş etmir, özünə rəva bilmir və yaxud da bəzi o ilçində deyirləri, mən agent kimi, xəbərçi kimi xeyr. Biz əgər gələcəyimizi güdürüksə, əgər biz evlatlarımızı güdürüksə, biz hüquq mühafizə orqanını hər bir əməkdaşına dəstək olaraq körpü yaratmalıdır. Əsas bu körpünü yaranmalıdır. Əslində, çox gözəl mövzə toxunursunuz ki, həqiqətən televiziyada iştirak edən qonaqların özü də nümunəvi olmalıdır. Xalqa sevgisini düzgün formada çatdırmalıdır. Çünki bəzi hallarda... Şov yaratmaqla, bax, sizin kanal var, bəzi kanal var, adını çəkmirəm, reklamı. Onlar şov yaratmırlar. Şov yaratmırlar. Bəzi kanallar var, şov yaradırlar. Bu da nə cür maarifləndirmək olaraq? Şovla maarifləndirmək eyni gəlirmi? Xeyr. Onu maarifləndirmə daha da o vətəndaş baxaraq televizorda izləyərkən
ondan nə ibrət götürəcəyik? Heç nə. Bilirsiniz nə tərdir? Şərt yaşda deyil. Şərt odur ki, insan beyni psixolojiya tam ayrı cürdür. Bir prosesdir. Nə görürsə, həmən dəqiqə onu qəbul edir, beyninə otuzdurur. Və sonra isə biz söyləyirik ki, niyə bu cür oldu? Axı biz ilk növbədə buna biz bir virusu normal vermədik axı. İsmail bəy, 2023-ün dediyimiz kimi bir gözünüzün qarşısına gətirilmiş olsaydınız əgər, 2023 bir kitab olmuş olsaydı, İsmail bəy onun adını nə qoyardı, o kitabın adını nə qoyardı? Mən 2023-cü ilin o kitabın adını qoyardım ki, Haqq yolu İlham Əliyev yoludur. Aha. 2024 üçün hədəfləriniz, məqsədləriniz, məlum məsələ ki, 2023-dəki qədər ən azı uğurlarınız olacağına, yəni heç bir şübhəmiz yoxdur. Allah qismət eləsin inşallah. Amma nə kimi planlarınız, hədəfləriniz, məqsədləriniz nədən ibarətdir 2024-lə əlaqəli? 2024-lə bağlı məqsədimiz Zalov İmza TV Alyans və komandam və özüm daxiləndə bizim məqsədimiz odur ki, dövlətə, dövlətçiliyə xidmət etmək. Təməmnasız olaraq. Nəsə qrantlar, nəsə kimdənsə dəstək ehtiyacımız yox. Öz gücümüzlə təməmnasız olaraq bir üzlü, bir sifətli, bir əqidəli insan olaraq xidmətimiz daha genişlənməlidir. Dünya səviyyəsinə çıxarılmalıdır ki, Azərbaycan dövləti bu cürdür. Çox təşəkkür edirəm sizə. Təşəkkür edirəm. Təkrar bayramınızı təbrik eləmək istəyirəm. İnşallah 2024-2023 qədər ən azı məhsullar bir il olsun sizin üçün və heç vaxtda yolunuzdan dönməyəsiniz. Sizə də can sağlığı arzulayıram. Komandanıza, kanalınızın rəhbərliyinə ki, 2024-cü ildə bundan da gözəl, uğurlu layihələrə imza atasınız. Siz də hər zaman yanınızda olasınız. Biz də hərdən gələk. Gözümüz hər zaman yerimiz var. Təşəkkürümüzü bildirdik. Dəyərli izləyəcəniz, qonağımız haqqında məlumat vermək istəyirəm ki, qonağımız Zalov İmza TV Alyansının rəhbəri, beynəlxalq hüquq eksperti İsmail Bəzalov studiyamızın özəl qonağı idi ki, çox qısa fasiləmizə keçid alacaq. Fasiləmizdən dərhal sonra isə qaldığımız yerdən davam edəcəyik. İzləmədə qalın. Fasiləmizdən dərhal sonra qaldığımız yerdən daha məli dəyərli izləyəcəyiz. Bayram günlərində də hər zaman olduğu kimi gümrə həyatı izlədiyiniz üçün təşəkkürümüzü bildirik və tətil günlərində də hər zaman olduğu kimi mariflənməliyik ki, qeyd eləmək istəyirəm artıq günlərdir. Anonslardan görürsünüz, studiyamızın özəl bir qonağı var ki, qeyd eləmək istəyirəm Azərbaycan Respublikasının inkişaf tempi yerli və beynəlxalq arenalarda gözlə görülür və qiymətləndirilir ki, geridə qalan 2023-cü il ölkəmiz üçün xüsusi yadda qalan il oldu və qeyd eləmək istəyirəm ki, siyasi, hərbi, mədəni, idman və digər sahələrdə tarixi uğurlarımız oldu. Şükürlər olsun ki, xüsusilə də 2023-cü il Heydər Əliyev ili elan olunması hər bir azərbaycanlıya mənəvi güc və motivasiya əldə etdiyi hər birimiz bu ilin hesabına sözsüz ki, dəyərli izləyəcəyimiz aparılan məqsəd yönlü siyasətin həmçinin bu xalqı və vətəni sevən bu vətənpərvər insanların hesabına hər birimiz sözsüz ki, düzgün formada təbliğatda iştirak eləməyə çalışdıq ki, bugünkü qonağımız da öz xalqını və vətənini sevən və bu istiqamətə təqdirə layiq addımlar atan çox böyük işlər görən bir vətənpərvər bir xanımdır ki, zərif çiyinlərində çox ağır bir məsuliyyət daşıyır ki, söhbət sözsüz ki, hər biriniz artıq tanıyırsınız həmin o insanı, söhbət milli dəyərlər üzrə maarifləndirmə ictimai birliyinin sədri, Azərbaycan Jurnalist və Yazıçılar Birliyinin üzvü, prezident mükafatçısı dəyərli xanımımız, şairə publisist, jurnalistimiz Gülşən xanım Behbud studiyamızın özəl qonağıdır. Bayramınız mübarək Gülşən xanım. Çox sağ olun Gülşən xanım. Yeni iliniz mübarək. Çox sağ olun. Sizin də bayramınız mübarək olsun. Yeni iliniz mübarək olsun. İnşallah 2024 hər birimizin həyatımızda özəl olaraq qalacaqdır. Amin, amin. İnşallah əminəm ki, 2023 qədər, 2024-də sizin üçün yadda qalan, gözəl mənada yadda qalan olacaq. 2023 sizi yaxından tanıyanlar bilirlər ki, sizin həqiqətən də
öz şəxsi həyatınızda, iş həyatınızda, yazdığınız kitablarınızda, gördüğünüz işlerde o kadar uğurlu bir il oldu həqiqətən sizin için. Ve qeyd eləmək istəyirəm ki, 2023'ü bir hesabat kimi gözünüzün önünde canlandırdığınız təqdirde hansı əsas əlamətlər, hadisələrlə yaddaşınızda iz qoydu 2023? Haqlısınız, bilirsiniz, 2023-cü il, bilirsiniz ki, Ulu Öndərimizin 100 illiyi idi. Bizim için Ulu Öndərin, demək olar ki, hər ilimiz Ulu Öndər ili kimi də hesablaya bilərik. 2024, 25, 26, Allah qismət eləsin, inşallah. 2023 100 illiklə bağlı çox hadisələr, çox layihələr gerçəkləşdi, çox məsəl üçün, demək olar ki, həm Azərbaycanda, həm Azərbaycandan kənarda, xarici ölkələrdə Ulu Öndərin 100 illiyi ilə bağlı möhtəşəm tədbirlər, layihələr keçirildi, xarici ölkələrdən Azərbaycana gəldilər. Özü siz bilirsiniz ki, Türkiyənin də 100 illiyi idi, bundan bağlı Heydər Əliyev mərkəzində Türkiyənin 100 illiyi qeyd olundu böyük elçilər tərəfindən. Çox möhtəşəm, yəni. Bilirsiniz, biz bəzən elə illər olur ki, elə də insanlar olur ki, biz təqvimlərə ayrılırıq, aylara bölünürük, illərə bölünürük. Amma el insanlar var ki, onların həyatında 5 gün, 6 gün o il yadda qalır. El insan var ki, elə 365 günü gün kimi elə belə yola verir, yaşayır. Amma biz də çalışırıq ki, günlərimizi səmərəli keçirək, daha yadda qalan olsun. Siz bilirsiniz ki, mən Ulu Öndərin 100 illiyi ilə bağlı 100 ilin imzası kitabı yazmışdım bu il və çox uğurlu alındı, yadda qalan oldu. Silsilə tədbirlər keçirildi. Silsilə tədbirlər keçirildi Heydər Əliyev mərkəzində. Keçirildi. Sumqayıtda Heydər Əliyev mərkəzində keçirildi, Yasamalda keçirildi, Yazıçılar Birliyində keçirildi və inşallah 2024-cü ildə də yəni bəzi layihələrimiz var ki, mütləq keçiriləcək, qeyd olunacaqdır. Bilirsiniz, tarixi tarixçilər yaradır, tarixi şəxsiyyətlər yaradır. Tarixə şəxsiyyətlər imza atırlar və tarix onda tarix olur ki, onun tarixi şəxsiyyətləri öz imzası ilə, öz qələmi ilə, öz addımları ilə, özünün atdığı layihələri ilə yadda qalır. Və Ulu Öndərimiz də elə bir tarixi şəxsiyyət idi ki, 100 ildə keçsə, 1000 ildə keçsə, o az nə qədər Azərbaycan xalqı var, nə qədər bu dövlət var, Ulu Öndər yaşayacaq. 100 il, 200 il, yəni necə deyim, Ulu Öndər Azərbaycanın, yeni Azərbaycanın qurucusu. Mən elə, yəni bunu bütün hər kəs deyir. Kimi dindirsən Ulu Öndər haqqında gözəl, yüksək fikir. Bu nədir? Bu sevgidir, bu məhəbbətdir. Balaca ilə balaca, böyüklə böyük kimi. Bilirsiniz, Ulu Öndər haqqında mən də danışsam azdır. Kim danışır, yəni bir natamamlıq. Çünki Ulu Öndər Azərbaycan boyda bir tariximizdir. Nə qədər Azərbaycan xalqının tarixi var, mədəniyyəti var, incəsənəti var. Bütün sahələrə dəyər verən bir şəxsiyyət idi. Ulu Öndər də yaşayacaq, yaşayır və qəlbimizdədir. Əslində, çox həqiqətən gözəl notlara toxundunuz, amma bir nüansa istəyərdim toxunaq ki, 2023 bir özəl cəhətindən də hər birimizin yadında qaldı ki, bizim əzələbədi torpaqlarımıza qayıdışımız, yenidən qurma işlərimiz, ora köçümüz və insanlar artıq əzələbədi, belə deyək də, yəni öz torpaqlarında, əbədi torpaqlarında qeyd edirlər. Yəni bu 2024-cü ilə öz torpaqlarında, öz Qarabağlarında qədəm qoydular ki, siz də bir Qarabağlı xanım olaraq, Qarabağlı qızım olaraq bu torpaqlara ayaq basan ilk insanlardan elə biri də məhz siz oldunuz ki, Qarabağa qayıdışla bağlı fikirlərinizi istəyirdik. Bilirsiniz necədir? Yenə də bax gəlir Ulu Öndərə. Ulu Öndərin siyasətinin davamçısı, bizim prezidentimiz, Ali Baş Komandanımız. Uşaqdan tutmuş böyüyə kimi hər kəsin sevimlisinə çevrilmiş, əlimizə bayraq elədiyimiz bizim prezidentimiz var. Allah ona can sağlığı versin, Ali Baş Komandanımız. Bu günlərdə gördünüz uşaqlarının Xankəndində futbol keçirildi, yarış keçirildi uşaqlarla. Bu günlər bütün yəni sosial şəbəkələrin necə deyim, hər kəsin bir sevimli sanki necə deyim, xoş təbəssümlə baxır. Kim idi o? Ulu Öndərimizin layiqli davamçısı. Bilirsiniz, yəni uzun illər mən bu yaxınlarda Şuşada olmuşdum. Şuşada Şuşanın küçələri ilə keçəndə bir video çəkmişdi. Və o videonu sosial şəbəkə mənə xatırlatdı. Mən onu elə həmin günü paylaşdım. Ayın 12-si Ulu Öndərimizin anım mərasim günü paylaşdım. Çünki 2022-də biz o videoları çəkilmişdik. Xankəndi, aksiyalar filan vaxtı. Və orada demişdim ki, Ulu Öndərimiz hər zaman deyirdi ki,
Vaxt olacaq biz Şuşaya qayıdacağıq. Vaxt olacaq Şuşaya, Ağdama, Laçına, Kəlbəcərə qayıdacağıq. Bunu dinlə deyirdi. Və təbii ki, bizə o günləri 30 il keçməsinə baxmayaraq tarix yaşatdı, tarix göstərdi. Və bunlar da kim həyata keçirdi? Təbii ki, ulu öndərimizin layiqli davamçısı, varisi, cənab prezidentimiz. Prezidentimiz haqqında, bilirsiniz, bu yaxınlarda bir xarici qonaqlar var idi, mətbuat orqanlarından gəlmişlər, onlarla söhbət edirik. Deyirlər ki, müzakirə edirik. Biz təbii ki, bu hadisələri xaricdən, Fransadan, Hollandiyadan gəlmiş jurnalistlərin bizim prezidentimizə verdiyi suallar, verilən cavabları. Deyir ki, bizim prezidentimizi çox tərifləyirlər. Deyirəm ki, əlbəttə belədir. Yəni, onların o verilən jurnalistlər sanki sualları təxribat xarakterli suallar verirdilər ki, cənab prezidentimiz görək nə reaksiya verəcək. Sanki hazırlanıb gəlmir. Bizim prezidentimiz onlara necə ali cənab, necə mədənicəsinə, necə o kultur o cavabları verirdi və bilirsiniz, hər bir kəsin ürəyinə elə bir yağılıb yayılırdı da, ən böyük bizim jurnalistimizin də, ən böyük bizim kimlərin də eləyə bilməyəcəyini bizim prezidentimiz eləyirdi. Bizim prezidentimiz o sualları peşəkar jurnalistlərin verdiyi cavabdan gözəl dəyərləndirirdi. Və nə demək istəyirəm, bizim cənab prezidentimizin Şuşadakı o Qarabağdakı, Laçındakı, Kəlbəcərdəki o canhəşanlıqla, o qürurla qalib ölkənin qalib prezidenti, qalib bir vətəndaşı olaraq, qalib bir ali baş komandan olaraq çıxışları hər bir kəsin ürəyində elə bir ki, bir dağa çevrilir, bir gözəllik yaradır. Bilirsiniz, elə məqam var olur ki, bizim prezidentimiz orada prezident kimi yox, elə bir adi bir vətəndaş kimi elə bir jest edirsə, insanlara örnək olur. Və bunları aşılamaq lazımdır insanlara. Bunu zaten aşılamağa da gərək yoxdur. Son 3 ildə biz bu xoşbəxtliyi yaşayırıq əslində. Həqiqətən də həm görürük, həm yaşayırıq, həm sevinirik sözsüz ki, 2023-cü ildə Ulu Öndərimizin doğum gününə həsrlədiyiniz ona özəl, mən düşünürəm ki, bu bir şedevrdir, bu kitab deyil, həqiqətən də. Bu bir şedevrdir, hansı ki, 100 ilin imzası kitabı. Bu kitabınız nəinki Azərbaycan hüdudlarının daxilində, hətta hüdudlarımızdan kənarda belə böyük rəğbətlə qarşılandı və mən görüntülərə bayaq göstərdi, mən o görüntüləri təzən görmək istəyirəm ki, nəinki paytaxt Bakıda, regionlarımızda belə sizi dəvət elədilər və bu 100 ilin imzası ilə bağlı, kitabla bağlı çağırışlar elədilər ki, gəlin burada da təbliğatınızı aparın və bu haqda istəyirəm məlumat verəsiniz ki, kitabın məğzi, mahiyyəti nədən ibarətdir məlumatı olmayanlar üçün? Doğru, haqlısınız. Kitabın mahiyyəti, məsələdə, yəni hər kəs öz yolunda, özünün öz sahəsində, Ulu Öndərlə bağlı vətən üçün, dövlətim üçün nələr seyiləyir. Mən də bir qələm adam olaraq Ulu Öndərlə bağlı, yəni 30 ildir mən demək olar ki, yazıram. Və xatirimə düşdü 90-cı illərdə biz afişlər vururduq küçələrə ki, bu dövləti yalnız Ulu Öndər xilas eləyəcəkdir. O vaxtlar mənim bir müəllimim var idi, məni kənara çağırdı, dedikən, hansısa təşkilatın falan üzvü deyilsən, deyirəm, yox, nə təşkilat, sən Ulu Öndəri belə təbliğ edin, deyirəm, mən Ulu Öndəri sevirəm, mən bilirəm ki, yəni o vaxtlar Heydər Əliyev SSR-dən, Moskvadan biraz problemlərlə, yəni o sıxıntılı illər idi, yəni mən o illərdən bu yana, mən Ulu Öndəri sevə-sevə gəlmişəm, bugün də sevirəm, hər zaman da sevəcəm və bu sevginin nəticəsidir bu kitab. Bu sevginin, bu bağlılığın, bu böyüklüyün, bu özümə xas olan tempdə yazmışam bunu. Və Ulu Öndəri sevən insanların müsahibələr almışam, reportajlar götürmüşəm və mən onu xüsusi vurulamaq istəyərəm ki, bizim tarixçi alim Qərb Azərbaycan kafedrası müdürü Cəhəb Bəhramov ön söz yazıbdı bu kitaba və Cəhəb Bəhramovda o qədər tarixi faktlar var ki, o qədər Ulu Öndərlə bağlı, tariximizlə bağlı, Ulu Öndər tarixçilərimizə, bizim şairlərimizə, repressiya qurbanlarımıza nə qədər dəstək olduğunu, bu xalqın necə qoruduğu haqqında o qədər faktlar var ki, Günlar xanım, mən istəyərim siz bir dəfə də onu dəvət edin, Cəhəb müəllim danışsın, çox mükəmməl bir insandır. Və Dünyamalı Pənahov var deməli vaxtı ilə Naxçıvanda yaşayıb, Ulu Öndərindən eyni yerdə işləyiblər. O qədər gözəl faktlar var ki, bu kitabda. Yəni, bizim tarixçilərimiz, alimlərimiz, o sahənin adamları, müxtəlif sahənin insanlarından müsahibələr götürdüm və özümün bir, necə deyim, içimdən gələn Ulu Öndərə kiçik bir hədiyəmdir. Mən düşünürəm ki,
belə deyək də, bizim Qarabağa yanaşmamız düzdür. Hər birimizin içində bir Qarabağ yanğısı var idi. İllərdə həsrətimiz var idi. Şükürlər olsun ki, hal-hazırda qalib xalqın, qalib ölkənin, qalib vətəndaşları kimi üzü açıq, alnı açıq, üzü ağ qeyd edirik bu illərimizi bütöv bir şəkildə. Amma həqiqətən də nəinki bu bayram günlərində, qeyri günlərdə də biz şəhidlərimizi, qazilərimizi, onların fədakarlarını hərbi sahədə işləyən əmizi unutmamalıyıq ki, bir şəhid bacısı olaraq. Çünki 1-ci Qarabağ müharibəsində sizin qardaşınız şəhid oldu, şəhidli zirvəsində ucaldı. Düşünürəm ki, sizin üçün, bir şəhid bacısı üçün bu hisslər, bu Qarabağ mövzusu, Qarabağa qayıdış, o hisslər, o torpaqlar, Şuşa sevgisi tamam başqa bir hisslərdir. Haqlısınız Günah xanım, bilirsiniz necədir? Qardaşım Adil şəhid olub, xalam oğlu Kamil şəhid olub 92-ci ildə. Bilirsiniz, şəhidlərin, bütün şəhidlərimizin qarşısında baş əyirik, ruhları şad olsun, həqiqətən də ruhları şad oldu. O zamanla bu zamanı müqayisə eləyəndə çox böyük bir fərq var ortada. O zaman savaşmaq da çətin idi. O vaxtı, bilirsiniz ki, özbaşınalıq, o vaxtı, yəni, haqda danışmaq istəmirəm. Çünki o çətinliklərlə, o zülümlə, o şəhidlərin sayəsində qaldı hələ o torpaqlar. Bugünkü şəhidlərim, ailələri, balalarımız, evlatlarımız, analarımız, bacılarımız xoşbəxtdilər. Niyə? Çünki o şəhidlər ölmədilər. O şəhidlər, o şəhidlərin bizim 1-ci Qarabağ savaşındakı şəhidlərimizin qisasını alaraq özlərini fəda etdilər və Qarabağı işğaldan azad etdilər. Müzəffər ordumuz, o gənclərimizin sayəsində, yəni bu əsas şərtdir. Biz əsas şərtdir və mən çox şəhid ailələrinin tədbirlərində oluram, çox bizim əhatəmizdə, çevrəmizdə o qədər o işlərlə bağlı hansısa addımlar atan, layihələr eləyən insanlar var. Mənim rəyim dözmür. Deyirəm ki, harasa gedəndə, nəsə eləyəndə deyirəm ki, qurban olum. Bunu siz eləyin, bunu siz gedin, gəlin. Çünki mən o qədər ağlamışam ki, həyatımın o qədər acıları, o qədər gerçək həyat hekayələrim o qədər acı olubsa, mən bunları artıq indi ürəyim tab gətirmir, dözə bilmirəm. Elə şəhid ailələr var ki, mən onlarla görüşə bilmirəm, gedə bilmirəm, amma mən bunu içimdə yaşayıram. Çünki mənim qardaşım ki, körpə balası var idi, ikisi də 5-6 yaşında, xalam oğlu nişanlı idi. Sonra bizim qohumlar, əqrabalar hamısı güllə yarası aldı. Yəni, o qaçqınçılıq, köçkünçülükdən əvvəl baş verən hadisələr və ondan sonraki, bugünə çox şükür. Mən o haqlarda danışanda, o haqda danışanda biraz təsirlənirəm, biraz narahat oluram. Bugünə çox şükür. Küşən xanım, mən düşünürəm ki, həqiqətən də müstəsna rolu var ulu öndərimizin. Bu bir mənalı. Mən nə xatırlayım? Siz danışırsınız, mən senardan kənar bir gözümün qarşısında bir şey canlanır. Mən Xətai rayon 138 sayılı orta məktəbdə, tam orta məktəbdə təhsil almışam və düşünürəm ki, necə ki deyirsiniz, 90-cı illərin əvvəllərində qaçqınçılıq, köçkünçülük və 90-larda doğulan 92, 93, 94, 95 və 90-larda doğulan iqidlər, 90-larda doğulan qadınlarda hətta, qızlarda belə elə bir Qarabağ yanğısı var idi bizim qanımızdakı. Mən xatırlıram ki, bizim hər birimiz ibtidai sinif müəlliməmiz, bilmirəm indi məni istəyir yoxsa yox, Elmira müəllimə, Allah ona sağlam can versin, hər bir, bütün müəllimlərimiz həqiqətən bizim baş tacımızdır. Hər gün biz ibtidai sinifdə, biz onda uşaq idik, 6 yaşında uşaq nə qanırdı, yəni yeri gələndə də, onda biz dərk eləmirdik. Hər gün sinifə gəldik, səhər saat 8 tamamda qarşıda bizim ulu öndərimizin şəkli, Ali Başkomandanımızın şəkli və bayrağımız var idi. Biz hər birimiz bayrağa baxaraq, əlimiz qəlbimizin üstündə ora Azərbaycan himnini oxuyurduq. Və əzbərimizdə idi. Biz onun fərqinə varmırdıq. Yəni, sanki bu ritualmış kimi davranırdıq. Amma ilidən keçicə görür ki, həqiqətən müəllimlərimiz onu bizə təbliğ edib, Azərbaycana sevgini, şəxsən mən öz adıma deyirəm ki, 2020-ci ildə mən nə qədər də, üzr istəyirəm, ailəli olsam da, övlad sahibi olsam da, mən özüm də könüllü yazıldım ki, mən də gedəcəm. Mən orada gedib bir nəsə, bir əlimdən gələn bir nəsə, bir çörək doğrayarım, nəsə eləyərəm, bir arxa cəhbədə də mən döyüşərəm, ön cəhbədə. Amma həqiqətən də bizim iqidlərimizin sayəsində hətta bir nüansa mən toxunmaq istəyirəm. Siz də çox gözəl bilirsiniz ki, 2020-ci ildə 44 günlük müharibə dönəmində xatırlayırsınızsa 8 noyabr tarixində Şuşanın alınması günü ərəfəsində erməni xəstəxanalarında ermənilərin, o mənfur düşmənlərin oğlanları, bəyləri
bıçak yaraları almışdılar. Bu o deməkdir ki, o sıldırım qayalardan, o həqiqətən də o formada və deyincə ki, deyirsiniz də silahlarla, bizim igidlərimiz silahla yox, əlbəyaxa döyüşərək alıblar o əbədi torpaqlarımızı. Mən düşünürəm ki, burada təbliğatdan da çox şey asılıdır. Televiziyaların üzərinə, sosial şəbəkələrin üzərinə, bax elə sizin öz üzərinizə bir şair kimi, qələm yazar mütəxəssis kimi, mənim öz üzərimə, hər birimizin üzərinə, hər birimiz öz cəbhəmizin əskəri olmalıyıq. Bax, bu hususda istəyirəm sizdən soruşum ki, Milli Dəyərlər üzrə Maarifləndirmə İctimai Birliyinin sədri olaraq, sizcə mental və milli dəyərlərimizi qoruyub saxlaya bilirikmi və bu yöndə hansı işləri görməyimiz labüddür, yəni vətənpərvərlik istiqamətində, milli dəyərlərimiz istiqamətində? Biz bütün sahələrdə, bax, usada aldığımız bütün sahələrdə biz hansı işləri görürük və çox önəmlidir. Və bunu bizə kim aşılayır? Bunu bizi birinci xanımımız aşılayır. Və bizim prezidentimiz aşılayır. Tariximizə insan birinci özünə sahib çıxmalıdır. Özünə, sözünə, özü insan vicdanı qarşısında hesabat verməlidir. Mən nə edirəm? Mən çox müşahidə edirəm. Və bizim görürsünüz ki, birinci xanımımız birinci elə əsas şərti nə idi? Birinci Qarabağ tarixini, Qarabağda görürsünüz getdi, Şuşa işğaldan azad olunanda birinci xanım da Quran kitabından, başında kəlağayı getdilər içəri. Bu milli dəyər deyil, nədir? Bu ən böyük milli dəyər budur. Və yoldaşının yanında, onlar ora prezident kimi biz bilirik, amma ora həyat yoldaşı kimi getmişdi. Ən böyük dəyər budur, qiymət veribdi. Və bizim prezidentimizin o küçələrdə getdiyi yeri kadrların əksəriyyəti Mehriban xanım çəkmişdi 44 günlük müharibədən sonra. Biz bütün xalq olaraq buna şahidik. Ən böyük dəyər budur. Və biz təşkilat olaraq, ümumiyyətlə, Ulu Öndərin 100 illiyi ilə bağlı müxtəlif sahələrdə çox işlər gördü. 100 illi ilə bağlı Naxçıvanda görüş keçirildi, bir çox rayonlarımızda görüş keçirildi və milli dəyərlərin, mənəvi dəyərlərin qorunmasında, aşılanmasında çox böyük adımlar atılıbdır. Adətən deyirlər ki, bir şair üçün o sualı verməyə çox məsuliyyətlidir ki, hansı şeirinizi daha çox sevirsiniz? Amma bugün bir şeir töhfənizin olmasını istəsək, şeir payınızın olmasını istəsək, hansı şeirinizi bizə xitaf edərsiniz? Bilirsiniz, mən inanırsınız, son bax elə yazdığım şeirlərdən, içimdən gələn şeirləri Ulu Öndərimizə həsr elədiyim. Bizim Ali Baş Komandanımız Şuşadan ki, gəldi. Ulu Öndərdən dedi ki, Ulu Öndər ruhun şad olsun, Şuşa azaddır. O gəldi o elanı ki, Fəxri Xiyabandan deyirdi, ata nəsiyyət. Mən orada o şeiri yazdım Ali Baş Komandanım. Və tarix təkrarlanacaq, tarix varaqlanacaq. Heydər tarixə dönüb, yenidən doğulacaq. Bilirsiniz, mən bugündən danışanda, ümumiyyətlə, dünənlə, müqayisəsiz mümkün deyil. Dünənimizlə bugünümüzü, yəni Ulu Öndərin... Əslində, ən gözəl müqayisədir. Çox, yəni, mütləq, biz prezidentimizdən danışırıqsa, mütləq Ulu Öndərimizdən danışmalıyıq. Ulu Öndərimizdən danışırıqsa, mütləq prezidentimizdən danışmalıyıq. Bilavasitə bağlıdır bu. Və Ali Baş Komandamıza yazdığım şeiri səsləndirəm mi? Əlbəttə, çox xoş olardı həqiqətən də. Bəzi hallarda deyirəm də, qeyd olunur ki, bir şairədən o sualı vermək etik olmaz, düzgün olmaz, amma düşündüm ki, bugün bir şeir payınız olar bizim üçün. Və mən çox sağ olun Gülnar xanım, təşəkkür eləyirəm. Mən hansı efirə gedirəmsə, mütləq bu şeirləri səsləndirirəm. Çünki özümün də xoşum gəlir. Həm də bir şairin, bir qələm adamının nəsə yazılarımızı burada verilişdə oxuyası deyilik ki, yazdığımız yazılar, statusları. Ən azı şiirimizlə bir sevgimizi bildiririk. Mən sizə çox sağ olun deyirəm. Bizim prezidentimizə can sağlığı arzulayıram. Və arzulayıram ki, 2024-cü il ömrümüzə, həyatımıza və xüsusilə də prezidentimizin yadda qalan bir gün olsun. Zatən cənab prezidentimiz də o qədər yadda qalan günlər yaşatdı ki, mən bir vətəndaş olaraq minnətdarlığımı bildirirəm prezidentimizə. Birinci xanımımıza. Və sizə çox təşəkkür edirəm ki, məni dəvət eləmişsiniz. Gözümüzdə yerimiz var. Bilirsiniz, könül o qədər doludur ki, bilmirsən ki, nəyi deyəsən ki, nəyi çatdırasan. Şeiri səsləndirəm. Buyurun, davam eləyəcək. Dildə əzbər dastan oldun, xalqın sənə, sən xalqına. Güvən oldun, dayaq oldun, Ali Baş Komandanım. Kitaplara sığmayacaq ərgidlik dastansan. Tarixlərə tarix yazan, Ulu Öndər imzasısan.
Zəfər sənə çox yaraşır, sən zəfər yaratmışsan. Yadda qalır hər addımın, Ali baş komandanın. Mümkünsüzü mümkün edən möcüzələr yaratdın sən. Şuşa, Ağdam, Laçın deyib, Zəngəzura yol aldın sən. Xalqının sən güvən yeri, inancısan, inamısan, Ali baş komandanın. Ali baş komandanım. Bravo. Həqiqətən də düşünürəm ki, siz sözlərinizi bu cür, fikirlərinizi, hisslərinizi sözlərlə ifadə edirsiniz. Bəzi insanlar da var ki, sözlərlə yox, elə hərəkətlərlə. Amma sizdə maşallah həm hərəkətlər, həm sözlər, həm baxışlar, hər tərəfli siz sevginizi vəsf eləyə bilirsiniz. Maşallah olsun. Çox sağ olun. Nəfəm, mən Qarabağ işğaldan azad ediləndə mən bir poema yazdım. Sırf Qarabağa bağlı. O, necə deyim, o içimin duyğularını mən o poemaya tökdüm. Prosto poemada burada səsləndirmək olmur vaxtın azlığı. İnşallah bir dəfə onu səsləndirib, səsli şəkildə gətirəcəm ki, kadrlar da elə getsin, eləsin. Bilirsiniz, xalqımıza əmnəmanlıq arzulayıram. Bu yeni ilin ilk günlərini yaşayırıq. Qoy 2024 hər birimizin ömrümüzdə, tariximizdə yadda qalan bir il olaraq qalsın. Mən inanıram ki, qalacaqdır. Bütün hər bir vətəndaşımıza, hər bir içi siz qarışıq, kanalımızın rəhbərliyə qarışıq, hər kəsə sağlam ömür arzulayıram. Amin. Can sağlığı arzulayıram. Adətən bayram günlərində sevdiklərimizi qonaq çağırıq, sevdiklərimizə qonaq gedirik. Bugün də elə istədik ki, sevdiyimiz ən özəl xanımlardan biri də məsələ sizsiniz ki, sizi qonaq dəvət eləyək. Dəvətimizi qəbul ediniz üçün çox təşəkkür edirəm Gülşən xanım sizə. İnşallah 2023 qədər 2024-də rəngarəng məhsullar bir il olsun sizin üçün. İş həyatınızda uğurlarınız bol olsun inşallah. Həqiqədən sizə çox istəyirik və nəinki mən sizi bütün xalq çox istəyir. Yaxşı ki, varsınız Gülşən xanım. Təşəkkür edirəm Gülşən xanım. Var olun. Uğurlar. Minnətdarlığımızı bildiririk və dəyərli izləyicilər, qeyd eləmək istəyirəm ki, qonağımız Milli Dəyərlər üzrə Maarifləndirmə İctimai Birliyinin sədri, Azərbaycan Jurnalist və Yazıçılar Birliyinin üzvü, prezident mükafatçısı, şairə, publisist, jurnalistimiz Gülşən xanım Pehpud studiyamızın özəl qonağı idi ki, bugünlük bu qədər özünüzdən və sağlamlığınızdan müğayət olun dəyərli izləyicilərimiz. Bayramınız mübarək.